İyunun 4-ü Ali Məhkəmə Azadlıq Radiosunun saytına Azərbaycan ərazisində qoyulan məhdudiyyətlə bağlı şikayəti təmin etməyib. Xatırladaq ki, Azadlıq Radiosu və bir neçə digər web saytlar keçən il mayın 12-si məhkəmə qərarı ilə qapadılmışdı. Azadlıq Radiosunun saytına daxil olmaq üçün 174471 infodan istifadə edə bilərsiniz. Bu ilin əvvəlində Bakı şəhər əhalisi 16 min nəfərə artaraq 2,3 milyon nəfərə çatıb. Bu, şəhər statistika idarəsinin məlumatıdır. 2018-ci il aprelin 1-nə aid rəqəmlərə görə Bakıda qadınların sayı 50,3%-də kişilərdən daha çox olduğu göstərilir. İyunun 4-ü Gürcüstan paytaxtı Tiflisdə metro maşinistlərinin maaş artımı ilə bağlı tələbləri yeraltı nəqliyyatın işinin dayanmasına səbəb olub. Paytaxt rəhbərliyi sakinlərdən buna görə üzr istəyib və əhalini avtobuslardan istifadə etməyə çağırır. Tiflis meri Kaxa Kaladze maşinistlərin əmək haqlarının artırmaq planlarının olmadığını bildirib.